İndi baxın, bir şeyə diqqət edirsiniz. Yunanistan və Makedoniya ərazisini necə yadda saxlayacaqsınız? Ümumiyyətlə, biz Sardiniya və Korsikada nə dedik? Dedik ki, Korsika yuxarıda yerləşir, Sardiniya aşağıda yerləşir. Elə deyilmi? İndi baxın, 18 hara sayılacaq? Yunanistan sayılacaq, bəli. Bu dördü görürsünüzmü? Yunanistanın üstü nə sayılmış olacaq? Makedoniya sayılmış olacaq. Aydındır mı? Baxın, belə yadda saxlayırsınız ki, Yunanistan aşağıda yerləşir, Makedoniya isə onun üstündə. Burada 4 hara olmuş oldu? Makedoniya. 18 hara olmuş oldu? Yunanistan. Bəs yaxşı, 42 hara olmuş oldu? Krit. Kriti necə yadda saxlamış olur? Ayrı bir ərazidir. Heç bir ərazi ilə bitişik deyil. Görürsünüzmü? Bu oldu Krit. Bəs yaxşı, Siciliyanı necə yadda saxlamış oldu? Çəkmənin burnu deməli hara sayıldı? Siciliya. Kartageni necə yadda saxladı? Siciliyanın yanı. Ay sağ olun. Deməli necə? Tutaq ki, siz xəritəyə baxırsınız. Deyirsiniz A. Çəkmənin burnu nə sayıldı? Siciliya. Siciliyanın yanında hansı ərazi axtarmalıyıq? Kartageni. Bəs yaxşı, yuxarıda yerləşən haradaydı? Korsika. Aşağıda olan? Sardiniya. Bəli. Aydın olan bu.